Kızılgan adı qoyulan yeni qan qrupu aşkar edilib. Bu yeni tapılan qan qrupu dünyada yalnız 43 nəfərdə var. İndiyə qədər 4 əsas qan qrupu olduğunu bilirik: A, B, AB və 0. A qrupunda A antigeni, B qrupunda B, AB qan qrupunda isə hər antigen var. 0 qrupunda isə heç bir antigen yoxdur. A və B antigenlərinə əlavə olaraq qırmızı qan hüceyrələrində Rh faktorlarına adlanan digər zülallar da var ki, adlanan digər zülallardır. Onların varlığı və ya olmaması qan qrupunun müsbətliyini və yaxud da mənfiliyini müəyyən edir. Ancaq bu yaxınlarda Rnul adlı yeni qan qrupu aşkar edilib. Qızıl qan qrupunun RH sistemində antigenləri yoxdur. Qızıl qan olaraq da bilinən bu qan qrupu donor qanı kimi tanınır. Rnul qan qrupu olanlar istənilən insana qan verə bilər. Qan qrupunun qızıl qan adlandırılmasının səbəbindən biri də məhz budur. Bu qan qrupu bəzi xəstəlikləri sağaltmaq qabiliyyətinə də malikdir. Ancaq qızıl qan qrupu olan insanlara başqalarından qan köçürmə